Müstəqillik əldə etdikdən sonra Azərbaycan Respublikası BMT-nin təhsil, elm və mədəniyyət təşkilatı olan UNESCO ilə geniş əməkdaşlıq edir. Bu məqsədlə 1994-cü ildə Azərbaycan Respublikası Prezidentinin sərəncamına əsasən Azərbaycanın UNESCO nəzdində Milli Komissiyası təsis edilmişdir. 1996-cı ildə Azərbaycan UNESCO arasında əməkdaşlıq haqqında memorandum imzalanmışdır. Azərbaycan-UNESCO münasibətlərinin inkişafında, bu münasibətlərin canlanması və gücləndirilməsində Azərbaycanın birinci vitse-prezidenti Mehriban Əliyeva əvəzolunmaz rola malikdir. Onun Azərbaycanın maddi və qeyri-maddi mədəni irs nümunələrinin mühafizəsi, mədəniyyət, elm, təhsil və digər sahələrdə fəaliyyəti, təşkilatdakı şəxsi nüfuzu, UNESCO-nun humanist ideyalarına bağlılığı bu münasibətlərin əsasını təşkil edir. 2004-cü ildə Mehriban Əliyeva ənənəvi musiqinin, ədəbiyyat və poeziyanın inkişafına verdiyi töhfələrə, musiqi təhsili və dünya mədəniyyətlərinin mübadiləsi sahəsində xidmətlərinə və UNESCO-nun ideyalarına göstərdiyi sadiqliyə görə bu təşkilatın şifahi ənənələr və musiqi ənənələri sahəsində xoşməramlı səfiri adına layiq görülmüşdür. Dünya mədəniyyətinə qayğı və diqqətinə, həmçinin Azərbaycan mədəni irsinin yaşadılması sahəsindəki töhfələrinə görə Mehriban Əliyeva 2010-cu ildə UNESCO-nun Qızıl Mozart medalı ilə təltif edilmişdir. Azərbaycan Respublikasının UNESCO üzrə Milli Komissiyası təşkilatın bütün prioritet istiqamətləri üzrə əməkdaşlıq etməklə həm yerli dövlət qurumları və institutları, həm də digər dövlətlərin UNESCO üzrə milli komissiyaları ilə birlikdə çoxsaylı layihələr həyata keçirməkdədir. Bu illər ərzində İçəri Şəhər Memarlıq Kompleksi və Qobustan Qaya Sənəti Mədəni Landşaftı UNESCO-nun Ümumdünya İrs Siyahısına, 11 qeyri-mədəni irs nümunəsi, Azərbaycan muğamı, Azərbaycan aşıq sənəti, Novruz bayramı, Azərbaycan xalçaçılıq sənəti, Azərbaycan tar ifaçılıq sənəti, Qarabağ at üstü oyun ənənəsi Çövkən, Azərbaycan kəlağayı sənəti, Lahıç misgərlik sənəti, Lavaş, Azərbaycan dolması və kamança qeyri-maddi mədəni irsin reprezentativ siyahısına daxil edilmişdir. Eyni zamanda 2017-ci ildə Azərbaycanın Şəki şəhəri UNESCO-nun yaradıcı şəhərlər şəbəkəsi siyahısına daxil edilib. Azərbaycan UNESCO əlaqələrinin inkişafında yadda qalan və vacib məqamlardan biri dahi Azərbaycan şairi və mütəfəkkiri Məhəmməd Füzulinin anadan olmasının 500, Kitab-ı Dədə Qorqud dastanının 1300 illik yubileylərinin Parisdə təşkilatın qərargahında da təntənə ilə qeyd edilməsi olmuşdur. Mədəniyyətlərin qovuşduğu körpü rolunu oynayan Azərbaycan Respublikası UNESCO-nun dəstəyi ilə bir sıra beynəlxalq tədbirlərə ev sahibliyi etmişdir. 2015-ci ildə Heydər Əliyev Fondunun dəstəyi ilə UNESCO-da Azərbaycan Mədəniyyəti günləri keçirilmişdir. 2018-ci ilin mayında Parisdə UNESCO-nun sabiq baş direktoru Kayshiro Matsuura'nın 80 illiyi münasibəti ilə konfrans keçirildi. Mehriban Əliyeva konfransda iştirak etdi. Səfər zamanı Mehriban Əliyeva Parisdə UNESCO-nun baş qərargahında təşkilatın baş direktoru Audrey Azoulay ilə görüşüb. Görüş zamanı birinci vitse-prezident bildirdi ki, 2019-cu ildə Bakıda növbəti Ümumdünya Mədəniyyətlərarası Dialog Forumu keçiriləcək. O, 2018-ci ilin Azərbaycan Xalq Cümhuriyyətinin 100 illik yubileyinin qeyd olunduğunu diqqətə çatdırdı. Bildirdi ki, ötən 100 il ərzində Azərbaycan bir çox nailiyyətlər əldə edib. Bunlardan ən vacibi qadınlara seçib-seçilmək hüququnun verilməsidir ki, bu da UNESCO-nun məqsəd və məramlarına, mandatına uyğun məsələdir. Bununla əlaqədar, bu il ərzində UNESCO ilə birgə tədbirlərin təşkili nəzərdən keçirilib.